Müasir dövrdə bu içkilərə tələbat artıb və artmaqda da davam edir. Süni şəkildə qanatlanmaq əvəzinə gün ərzində düzgün qidalanmaqla da təbii enerji toplamaq mümkündür. Bəs enerji mənbəyi olan gənclər nəyə görə enerjinin mənbəyi bəlli olmayan içkilərdə axtarır? Bəzi ölkələrdə bu içkilərin satışına qadağa qoyulsa da, təəssüflər olsun ki, ölkəmizdə ən çox satılan içki növlərindəndir. Bəzi insanlar enerji içkilərinin istifadəsinin əhvala müsbət təsir göstərdiyini düşünsələr də, ümumiyyətlə bu içkiləri tanımayanlar da var. Hava istisi olanda sərinləyirəm, qazlı dəmdə. Mütəmadi olaraq içirsən? Yox, bir yəndə həftədə 2 dəfə, 3 dəfə zəb. Yox, istifadə edəmirəm. İçməyə məsləhət görmürəm, özüm də içmirəm. Xeyr, içməmişəm. Elə bir ənənə, nə bilim, bir-birinə baxa-baxa deyirlər adama güc gəlir. Ancaq o gücü nəyə gəlir? Onlar o səhərsini fikirləşmirlər. Bizə verirlər, bunları satırıq. Zərərlidir, zərərlidir, amma biz bilmirik. Zərərli olsa yəqin ki, verməzlər də. Həkimlər dəfələrlə həmin içkilərin tərkibindəki maddələrin insan səhətinə zərərli olması barədə kütləvi informasiya vasitələrində məlumat veriblər. Xüsusilə vurğulanıb ki, energetik içkilər adı ilə satılan bu sərinləşdiricilər həm də asıllıq yaradır. Məsələ ilə bağlı APA TV-yə açıqlama verən kardioloq Aynur Əlizadə bildirib ki, bu içkilərdə kafein həddən çox istifadə edilir. Bu da sağlamlığa zərərlidir. O əlavə edib ki, bu sərinləşdiricilərdən mütəmadi istifadə insanda asıllıq yaradır, yuxusuzluğa səbəb olur. Üstəlik ürək döyüntülərinin sürətini artırır, təzyiqi yüksəldir. Çox miqdarda kafein qəbul etdikdə yuxu rejimi də pozulur və yuxusuzluğun özü də gətirib yenə də müxtəlif xəstəliklərə çıxardır. Həmçinin çox miqdarda şəkər var tərkibində və orqanizmə yüksək dozada şəkər daxil olduqda daha çox insulin ifraz olunmağa başlayır və sonrasında çox böyük yorğunluq hiss olunur. Onun üçün də yəni orqanizmimizin daxilindəki enerjini qısa bir müddətdə tükədirik. Onun üçün də sonraki mərhələdə artıq yenidən enerji içkisi qəbul olunmazsa halsız yorğun hiss olunur və qüsurlu dövran yaranır, təkrar-təkrar enerji içkisi qəbul etmək məcburiyyətində qalınır. Azad İstehlakçılar Birliyinin sədri Eyyub Hüseynov isə bildirib ki, bu kimi içkilərin ölkəyə gətirilməsinə Qida Təhlükəsizliyi Agentliyi nəzarət edir. O vurğulayıb ki, belə içkilərin satılması həm də bazar iqtisadiyyatının qaydalarından irəli gəlir. Yəni ki, alan varsa, satan da olacaq. Kənar ölkələrdən gətirilən və eləcə də yerli istehsal olan enerji içkilərdə minimum miqdar müəyyən olunubdur və buna da Qida Təhlükəsizliyi Agentliyi ciddi nəzarət edir. Bu çox yaxşı, müsbət bir haldır. Lakin nə üçün bunlar mövcuddur? Bu sualın cavabı bazar iqtisadiyyatından, kapitalizm cəmiyyətindən qaynaqlanır. Əgər biz dünyaya inteqrasiya olunmuş bir bazardan danışaqsa, əlbəttə gələcəkdir. Bazar tələf və təhlifat kömürünü işləyir və alıcısı varsa bu da satılacaqdır. Azad bazar iqtisadiyyatının insanlara zərər verən üzü, bax budur, insanların seçim hüququ artır, lakin eləcə də arz olunmaz mallar da meydana çıxır. Bunların insanların sağlamlığına doğru çağırışları ritorikdir. Enerji içkiləri qəbul edərkən bir neçə məqam əməl etmək lazımdır. Bunu isə açıqlamasında Qida Təhlükəsizliyi Agentliyinin mətbuat katibi İlkin Kərimov deyib. O da energetik içkilərin zərərli olduğunu vurğulayıb. Qida Təhlükəsizliyi Agentliyinin kollegiyası tərəfindən energetik içkilərlə bağlı tənzimləmə tədbirləri həyata keçirilib. Enerji içkiləri qəbul edərkən bir neçə məqama xüsusilə diqqət eləmək lazımdır. Birinci növbədə məhsul olarkən onun tərkibinə mütləq tanış olun. İstehlakçılara tövsiyə edirik ki, enerji içkilərinin gündəlik qəbulu 1-2 qutudan artıq tövsiyə olunmur. İlkin Kərimov həmçinin onu da bildirib ki, hamilə qadınlar, 18 yaşa çatmamış yeniyetmələr, süd verən analar, ürək damar, böyrək və qaraciyər xəstəliklərindən əziyyət çəkənlərin energetik içkilərdən istifadəsi tövsiyə edilmir. Nəzri Müşfiq qızı Arif Əliyev, APA TV.